Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mayın 12'si saat 11.30'da Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonunun Zod istiqamətindəki bölmələri Azərbaycan ordusunun üzbəüz yerləşən mövqeyləri istiqamətində zərbə puaları tətbiq edib. Bu barədə bir qaza Azərbaycanın Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan tərəfi növbəti dəfə təxribat törədərək vəziyyəti yenidən gərginləşdirir. Ordumuzda şəxsi heyət və texnika sarıdan itki yoxdur.